hakimiyyəti qəsb etmiş bugünkü rejimin hakimiyyətdən kənarlaşdırılması üçün qüvvələrimizi səfərbər etməyə, resurslarımızı cəmləşdirməyə qadirik. Bu istiqamətdə müzakirələrimiz davam edəcək. Mən əminəm ki, Azərbaycan cəmiyyətinin fəallaşması, xüsusilə sosial media vasitəsilə bütövlükdə siyasi qüvvələrin Azərbaycanın gələcəyini düşünən hər kəsin fikirlərinin cəmiyyətə çatdırılması onun nəticəsi olacaq ki, cəmiyyət xeyli dərəcədə fəallaşacaq və öz hüquqları uğrunda əvvəlki illərdə olduğuna nisbətən daha ciddi mübarizə aparacaq. Mən tam əminliklə deyirəm ki, bu il Azərbaycan cəmiyyəti keçən il olduğundan daha güclüdür və əminəm ki, Azərbaycan cəmiyyəti gələn il bu il olduğundan daha güclü olacaq. Bunun üçün də biz qüvvələrimizi səfərbərliyə alıb birgə fəaliyyətimizi davam etdirməliyik. Ölkədə söz və ifadə azadlığının təmin olunması, sərbəst toplaşma azadlığının təmin olunması, ölkədə nəhayət azad və ədalətli seçkilərin keçirilməsi üçün bütün qüvvələrin səfərbər olması işində hesab edirəm ki, bugün başlanan prosesin müsbət rolu olacaq, bu prosesə müsbət təsir olacaq. Bu gün ərzində keçirilmiş iki böyük miting, 19 yanvarda və 19 oktyabrda keçirdiyimiz mitinglər ölkədə yeni siyasi situasiya yaradı. 10 minlərlə insan hökumətin bütün zorakılığına rəğmən dəyişikliklər üçün ayağa qalxır. Razılaşdırılmış mitinglərə də indi bütün əvvəlki zamanlarda olduğundan çox sayda insan qatılır. Hətta razılaşdırılmamış miting üçün də minlərlə, 10 mindən artıq adam fədakarlıq edir. Hökumətin heç bir zor işgəncə aparatı xalqımızı durdura bilmir. Biz kiminlə hansı mövzularda necə əməkdaşlıq mümkünsə onu genişləndirmək istəyirik. Xüsusilə də mitinglərin sosial bazası genişlənməlidir. Mümkün olduqca ölkədə gerçək dəyişiklik istəyən qüvvələrin hamısı ilə əməkdaşlıq olmalıdır və bu əməkdaşlıq mübarizədə, meydanlarda ifadə olunmalıdır. Mən artıq ifadə elədim ki, biz razılaşmış mitinglərdə tribunada çiğin-çiğin ola bilirik, yəqin ki, razılaşdırılmamış mitinglərdə də ola bilərik. Ona görə də əməkdaşlığı bu istiqamətdə dərinləşdirmək lazımdır. Kiminlə hansı həddə qədər mümkündürsə, o həddə qədər əməkdaşlıq eləmək lazımdır. Bizim prinsipimiz bundan ibarətdir. Və biz hesab edirik ki, ən əsas məqamlardan biri də bundan ibarət olmalıdır ki, müxalifət daxili mübarizə ümumiyyətlə pislənilməlidir və bu arxa plana keçməlidir. Müxalifətə müxalifətçilik fenomeni qınanmalıdır. Kim nə qədər bacarırsa, hökumətlə o qədər mübarizəsini aparsın. Kim bir-birinə hansı həddə dəstək vermək istəyirsə, o dəstəyini o şəkildə ifadə edəsin. Məsələn, indi 19 oktyabrla bağlı detallara keçmirəm. Cəmiyyətin böyük bir hissəsindən çox yaxşı dəstək aldıq. Hər kəsə təşəkkür edirəm. Amma hamı eyni dərəcədə bunu etmədi ki, hərənin öz imkanlarına görə. Hərə öz imkanlarına görə bunu elədi və hamısına təşəkkür edirik. Yəni, kim nə qədər bacarırsa bir-birinə kömək olsun, bir-birinə arxadan zərbə vurmasın, hökumətlə mübarizəni daxili mübarizəyə çevirməsin. Bax, bizim bütün müxalifətdə olan həmkarlarımıza müraciətimiz bundan ibarətdir. Və mübarizənin gedişində onlar kimlərlə daha yaxın münasibətlər təbii şəkildə yaranacaqsa, onlar birlikdə də bu prosesi davam edəcəklər. Əliyev rejiminin obrazını dəyişmək, imicini dəyişmək istəyi Azərbaycanın növbəti dəfə dünya miqyasını biavr etmək, geridə qalmış bir xalq kimi təqdim etmək baxımından səciyyələndirilə bilər. Amma əsas nəsib odur ki, biz nə cür edək ki, xalqın istəyi gerçəkləşir. Hakimiyyət hətta obraz dəyişməyə, imic dəyişməyə başlayıbsa, bu özü də xalq üçün, cəmiyyət üçün, demokratik düşərgi üçün əlavə imkanlar yaradır və yaratmaqda davam edəcək. Və bu imkanlar dəyərləndirilməlidir. Bunun üçün də mümkün yanaşmalardan biri demokratik düşərgiyənin toparlanmasıdır. Hər halda biz Milli Strateji 3-cü mərkəzi olaraq fəaliyyət göstərdiyimiz illər ərzində buna çalışmışıq və indi əsas hədəfimiz, əsas təyimiz odur ki, demokratik düşərgi toparlansın, demokratik düşərgiyə düzgün qərarlar versin, birgə qərarlar versin və bu qərarlar mən əminəm ki, cəmiyyət tərəfindən də daha böyük maraqla və etimadla qarşılanacaq. Bugün isə mənə gəlir ki, əgər tərəflər bunu istəyərlərsə, funksional əməkdaşlıq barədə bir niyyət protokolu, ya niyyət bir mövqeyi bəyan edilə bilər. Çünki burada elə edilən çıxışlar da o istiqamətdə idi ki, biz hamımız eyni cür düşünən insanlar olsaydı, bura bir təşkilatda olardı.
biz fərqli təşkilatlarımız, fərqli təcrübələrimiz var, fərqli biografiyalarımız var. Cəmiyyətdə bizə münasibət də eyni deyil, hamımıza iradlar var, haqlı iradlar var, haqsız iradlar var, qərəzli yanaşmalar var, qərəzsiz yanaşmalar var, bunlar namusu olacaq. Amma mən hesab edirəm ki, funksional əməkdaşlıq elə bir yanaşmadır ki, ən müxtəlif qüvvələr də gəlir, hədəfləri eynidirsə, biz də bəyan edirik hədəfimiz Azərbaycanda Əliyev rejiminin dəyişməsi, Azərbaycanda azadlıqların, haqq-ədəbətin, ərazi bütövlüyünün bərqərar olmasıdır. Bu hədəflər bizdə eynidirsə, biz funksional əməkdaşlığa başlaya bilərik. Azərbaycan cəmiyyətindəki bu oyanış, Azərbaycan cəmiyyətindəki bu dəyişim istəyi, Azərbaycan müxalifətini də daha ciddi şəkildə koordinasiyalı fəaliyyət göstərməyə sövq edir. Biz hesab edirik ki, Xalq Cəbhəsi və Milli Şura olaraq mən bunu ifadə edirəm. Bizim yanaşmamız bundan ibarətdir ki, dəyərləri, prinsipləri, hədəfləri, hökumətlə məsafəsi, eyni olan qüvvələr birlikdə hərəkət eləməlidirlər. Tam bir ola bilməyən qüvvələr də baxmalıdırlar ki, harada necə əməkdaşlıq eləyə bilir. 2019-cu ildir, 21-ci əsrin 19-cu ilidir. Avropa Şurasına 18 il üzv olan ölkədə siyasi rəqiblərə işgəncə verilir. Həm də çox nümayişlərinə şəkildə verilir bu işgəncələr. Polis zorakılığı ən yüksək səviyyədə dünyada cəmi bir neçə qəddar rejimdən biri də Azərbaycan.